Oktyabrın ikisində gecə ərzində və səhər saatlarında cəbhənin müxtəlif istiqamətlərində döyüş əməliyyatları davam edib. Müdafiə Nazirliyinin rəsmi məlumatında bildirilir ki, Ağdərə istiqamətində qoşunlarımız düşmənin Madaqız ətrafındakı hakim yüksəkləri azad edib və bu məntəqəni nəzarətdə saxlayıb. Cəbrail Füzuli istiqamətində qoşunlarımız düşmənin müqavimətini qıraraq onu geri çəkilməyə məcbur edib və irəliləməyə nail olub. Murov dağı istiqamətində də əməliyyat şəraiti qoşunlarımızın nəzarəti altındadır. Saat 00-dan 07:00-a dək düşmənin 5 zirehli və avtomobil texnikası, 3 hərbi infrastruktur obyekti və xeyli sayda şəxsi heyəti məhv edilib. Əldə edilən digər məlumata əsasən, Ermənistandan işğal olunmuş ərazilərimizə gətirilən erməni könülləri döyüşlərin gərginliyi və itkilərinin çox olmasından qorxaraq müxtəlif bəhanələrlə döyüşdən imtina edirlər. Döyüşlərdə əldə etdiyimiz uğurlar və müxtəlif istiqamətlərdə hakim mövqelərin azad olunması Azərbaycan ordusunun şəxsi heyət arasında yüksək döyüş ruhu və qələbə əzmini daha da artırır. Elvin Güloğlanoğlu, Baku TV.